Azərbaycanda bugün koronavirus infeksiyasına 576 yoluxma faktı qeydə alınıb. 217 nəfər müalicədən sonra evə buraxılıb. Analiz nümunələri müsbət çıxan 6 nəfər isə dünyasını dəyişib. Doğru Xəbər Azərbaycan kanalı bildirir ki, məlumatı Nazirlər Kabineti yanında operativ qərargah yayıb. Qeyd edək ki, dünən Azərbaycanda yoluxma sayı 608 nəfər təşkil edirdi. Hazırda müalicədə olan aktiv xəstə sayı 5230 nəfərdir. Gün ərzində yeni yoluxma hallarını müəyyənləşdirmək üçün 8595 test nümunəsi aparılıb. Operativ qərargah bir daha vətəndaşları tibbi gigiyenik qaydalara əməl etməyə, maska taxmağa və sosial məsafəni qorumağa çağırır.